Salam, Kopçalı evin çəkilişinə gəlmişik. Belə bir gözəl, keyfiyyətli bir ev. Görək podval hissəsi açılırmı? Göstərək, nəm deyil. Biraz göründüyü qədər. Evin koridor hissəsi. Belə bir gözəl evdir. Mətbəx hissəsi. Belə şirin pəncərələri filan. Hamam hissəsi. Burada da belə şirin hamam. Burada da digər bir otağımız var. Zövqə görə uşaq otağı da ola bilər. Burada da digər otağımız var. Belə dağdan, göldən, zaddan görünür. Burada da digər otağımız var. Belə bir görünüşdə. İstəyənlər əlaqə saxlasın. Digər evlərin çəkilişi də VIP elanlar pulsuzdur. Sağ olun.